Bismillah, və salatu və salamu alə Rasulillah. İnsan görsən ki, bəzən özün ixlaslı göstərməklə əslində riyakarlıq edir. Məsələn, insan bilir ki, onun etdiyi əməl bilinəcək. Bilinəcək sözsüz ki, o insan bu əməli etmişdir. Məsələn, deyək ki, insan nafilə oruç tutmuşdur və yoldaşları ilə bir iş dalıca gedir. Və həmin günü bir 7 saat, 8 saat bir yerdə olacaqlar. Və bu sözsüzdür ki, 8 saat içində bunlar ən azından su içəcək, çay içəcək və yaxud yemək yiyəcəklər. Və bu da yeməyəcək. Və bu da biləcək ki, bu insan orucdur. Və görsən, gizlədir oruclu olmağı. Və hansı ki, bilir ki, axırda biləcək. Və bu insan sanki özün ixlaslı göstərməklə riyakarlıq edir. Yəni, o insan, yəni deməsinlər ki, o insan orucdur, ancaq qoy desinlər ki, o insan nə qədər ixlaslıdır, orucludur, orucun gizlətdir. Bu da şeytanın vəsvəsələrindəndir. İnsanı cürbəcür yollarla can atdırır, hilə göstərir ki, insanı azdırsın, onun əməlin batil eləməyə çalışsın. Amma bu insan orucu ilə riyakarlıq eləsiydi, ondan biraz aşağı olardı. Baxmayaraq, riyakarlıq heç bir əməldə etmək icazəli deyildir. Amma ixlasla riyakarlığı göstərmək Allah göstərməsi musibətdir. Həmçinin bu çox vaxt baş verir oruc məsələsində. Oruc məsələsində. Əslində insan bununla hətta sünnəyə belə müxalif olmuş olur. Necə ki, Əbu Hüreyrə radiyallahu anhın rivayət etdiyi hədistə. عن أبي هريرة رضي الله عنه عن النبي صلى الله عليه وسلم قال إذا دعي أحدكم إلى طعام وهو صائم فليقل إني صائم أخرجه مسلم إمام مسلم أبو هريرة رواية تي حدثة رسول الله صلى الله عليه وسلم بلا buyurur sizlerden biri yemeğe çağrıldığı zaman və o kəs orucludur, yəni sizlərdən biri orucda olduğu halda yeməyə dəvət edildisə, qoy desin ki, mən orucam. Sizlərdən biri orucda olduğu halda yeməyə dəvət olunarsa, qoy desin ki, mən orucam. Baxın, Rasulullah sallallahu aleyhi və səlləm bəzi insanların adətinə əks olaraq əslində deyir ki, qoy desin ki, mən orucam. Burada bir çox hikmətlər var. Burada bir çox hikmətlər var. Bu, məsələn, bu əməl, onun bu sözü həmin onu yeməyə dəvət edən insanın qəlbində ona qarşı məhəbbət yaradır və gələcəkdə o səbəblə onun, məsələn, orucun gizlədib yemək yeməməsi onun səbəbində, onun qəlbində ona kin-küdurət yarada bilər. Məsələn, bunlardan ola bilsin ki, o insan yemək yeməməsi ev sahibinə pis təsir etsin ki, yəqin yemək onun xoşuna gəlmədi. Və yaxud da ona təklif elədiyi, məsələn, içiləcək hər hansı bir şey onun xoşuna gəlmədi. Və beləcə, ona görə yaxşı olar ki, desin ki, mən orucam. Və sözsüz ki, yəni bunu deməklə, o demək deyil ki, yəni insan riya edərək, riya niyyəti ilə deməli. Yox, əslində insan özün gözləməlidir. Həm də ki, qardaşlar, yəni bizim Allahın bizə verdiyi nimətlər sayəsində biz onsuz da yəni elə bir böyük əməl sahibi deyilik. Baxmayaraq ki, tək olan Allaha iman gətirmişik və ona Allahın izni ilə heç bir şeyi də şərik qoşmuruq. Düzdür, bu özü-özlüyündə çox böyük və ən böyük əməldir. Amma onunla yanaşı yenə də biz Allahın haqqını ödəmiş olmuruq. Çünki Allahın Rasulu keçmiş və gələcək günahları bağışlanmış olduğu halda namazdan topuqları çatlayardı. Və həmçin dua edərdi ki, necə ki, başqa bir hədisdə gəlir ki, hədisi Ənəs bin Məlik rəvayət edir ki, Kənən nəbiyyü sallallahu aleyhi və səlləm yüksiru ən yəqul, yə müqallibəl qulub, səbbit qalbi alə dinik. Ey qəlblərin, qəlbləri istədiyi tərəfə çevirən, qəlbimi sabit et. Qalu ya Rasulallah, əmənnə bikə və bimə cittə bih. Fəhəl təxafu aleynə? Rasulullah sallallahu aleyhi ve sellemə səhabələr dedilər ki, ey Allahın Rasulu, biz sənə iman gətirdik və sənin gətirdiyinə də iman gətirdik. Bizim üçün qorxursan mı qəlblərimizin çevrilməyindən? Qal, nəm,
innal quluba bayna asabeyni min asabi'illahi yuqallibuha. Deyir ki, bəli, qorxuram. Çünki həqiqətən də qəlblər Allahın iki barmağı arasındadır və onu istədiyi tərəfə çevirir. Axrəcəhu Tirmizi və İbn Məcə və sənəduhu sahih. Hədisi İmam Tirmizi və İbn Məcə rivayət etmiş və hədisin sənədi səhihdir. Demək, qardaşlar, Rasulullah s.a.v. bu boyda əməl sahibi olmağına baxmayaraq, hətta qəlblərin sabitliyi üçün qorxardı və bunu daima Allahdan diləyərdi. Amma biz xırda əməllərimizlə sanki özümüzü elə göstəririk ki, güya ki, nəyəsə sabit olmuşuq. Həmçinin bu barədə başqa bir məsələn, insanların xataya düşdüyü məsələlərdə, görürsən, insandır, cəmi məsələn 300, 400, 500 Quran əzbərləyib, soruşursan ki, məsələn, müəyyən bir səbəbə görə, yəni sizə soruşmaq yaxşı deyil belə şey, məsələn, müəyyən bir səbəbə görə, deyək ki, məsələn, sənədim verir ki, qardaş, mənim sənədimi, məsələn, filan universitetə təqdim eləyin. Orada da soruşurlar, sən də bu başdan ondan soruşursan ki, qardaş, sizə nə qədər Quranın əzbər bilirsən də, onu səndən soruşulacaq o barədə. Deyir ki, əşi, onu Allah ilə mənim aramda olan şeydir, demirəm, istəmirəm və yaxud da indi nəsə olur, soruşursan, demir. Amma əslində bu insanın deməməkdə səbəbi utanmalıdır ki, çünki az bilir. Bir düz bilmir məsələn, utandığındandır. Amma özün elə göstərir ki, sanki bu, yəni o insanı soruşanın qəlbində elə bir təsəvvür yaratsın ki, sanki bu insan çox bilir. Onsa qardaş elə bir böyük əməllərimiz yoxdur ki, onu bir gizlətməklə də hələ bir özümüzü, yəni öyək və yaxud da özümüzü ixlaslı kimi qələmə belə. Və xüsusən də belə məsələlərdə diqqətli olmaq lazımdır, hansı ki, onlardan ən əsasın misal çəkdik ki, oruc məsələsin və Allah Subhanahu Taala'dan istəyirik ki, bizləri ixlaslı etsin və bizləri riyanın, nifaqın hər hansı bir şöbəsinə düşməkdən qorusun. Və subhanəkə Allahümə və bihəmdik və əşhədu əllə, subhanəkə Allahümə və bihəmdik və əşhədu əllə iləhə illə ənt və əstəğfiruqə və ətubu iləyh və əxru dəvanə ənilhamdülilləhi rabbil aləmin. İhlasla.com saytı tərəfindən təqdim olundu.